Hər vaxtınız xeyir dəyərli izləyicilər. İngilis Dili dərsi videosuna xoş gəlmisiniz. Bu videoda söhbətə başlayarkən, fikir bildirərkən və s. bunun kimi ifadələr öyrənəcəyik, hansı ki, doğru cümlə qurmaqda sizə çox yardımcı olacaq. Başlayaq ilk öncə müxtəlif söhbətə başlama üsullarından. Sizə daha aydın olması üçün hər birinə aid misallar da təqdim edəcəm. Vaxt itirmədən başlayaq. Well, yaxşı. So, deməli belə. As for me, mənə gəldikdə isə, mən isə ya da. As far as I remember, xatırladığım qədərilə. As far as I know, bildiyim qədərilə. Actually, ümumiyyətlə. By the way, yeri gəlmişkən. The problem is that, problem orasındadır ki, on the one hand, on the other hand. Bir tərəfdən, digər tərəfdən. Fortunately, xoşbəxtlikdən və ya çox şükür ki. Unfortunately, təəssüf ki və ya yenə bədbəxtçilikdən. In my opinion, mənim fikrimcə. It seems to me that, mənə elə gəlir ki. I think və ya I guess, düşünürəm ki, məncə. Personally, I suppose, şəxsən mən hesab edirəm ki. What's worse is that, ən pisi də odur ki. Briefly speaking, qısaca desək. In short, in brief, və ya in brief, qısacası. First of all, hər şeydən əvvəl. In other words, bir başqa deyişlə. On the contrary, əksinə. The thing is, məsələ burasındadır ki. Well, let's get started. So, what are you doing next weekend? As for me, I am sitting at home and watching TV. As far as I remember, red is your favorite color. As far as I know, no lesson tomorrow. Actually, I don't want to go there. By the way, Alex is still waiting for your answer. The problem is that I don't have enough money. On the one hand, it's a good idea, but on the other hand, I don't have time yet. Fortunately, we were able to win. Unfortunately, we lost in the semifinals.
In my opinion, his previous play was much better. In my opinion, his previous play was much better. It seems to me that we are at the wrong station. It seems to me that we are at the wrong station. I think that we shouldn't go there. I think that we shouldn't go there. Personally, I suppose this is the wrong decision. Personally, I suppose this is the wrong decision. What's worse is that we really believed him. What's worse is that we really believed him. Today, I'm busy briefly speaking. Today, I'm busy briefly speaking. In short, I have to go. In short, I have to go. In brief, I want to rest today. In brief, I want to rest today. First of all, you should study well. First of all, you should study well. On the contrary, you look beautiful. On the contrary, you look beautiful. The thing is, I don't like this movie. The thing is, I don't like this movie. Və indi isə bəzi əminlik bildirən söhbətə başlamaq üsulları və ifadələrə baxaq. I'm sure. I'm sure. Əminəm. I'm pretty sure. I'm pretty sure. Və ya I'm absolutely sure. I'm absolutely sure. Mən tam əminəm. I'm certain. I'm certain. Bu da mən əminəm deməkdir. I'm sure ifadəsindən fərqi ondadır ki, I'm certain deyəndə daha böyük, daha çox əminlik bildirilir. I'm positive. I'm positive. Bu da əminəm, dəqiq bilirəm mənasına gəlir. No doubt. No doubt. Şübhəsiz. I bet. I bet. Mərcə girərəm. I'm sure you are right. I'm sure you are right. I'm absolutely sure you can do it. I'm absolutely sure you can do it. I'm certain we made the right decision. I'm certain we made the right decision. I'm positive I left my wallet in my car. I'm positive I left my wallet in my car. No doubt it's possible. No doubt it's possible. I bet you can't drink it to the end. I bet you can't drink it to the end. İndi isə bəzi qeyri-müəyyənliyi bildirən söhbətə başlama üsullarına və ifadələrə baxaq. Az öncə dediyimiz I think və I guess ifadələri. I think, I guess, düşünürəm, yəqin ki, məncə kimi mənaları var. Bu arada I guess daha çox Amerikan ingiliscəsində istifadə olunur. I'm not sure, I'm not sure, əmin deyiləm. I'm not quite sure, I'm not quite sure, çox da əmin deyiləm. Maybe, maybe. Və ya perhaps, perhaps ola bilsin ki, bəlkə. Fərqləri ondadır ki, maybe daha az rəsmi formada deyilir, perhaps sözü isə əksinə rəsmi hallarda deyilir. Probably, probably, çox güman ki. Və yenə daha öncə dediyimiz as far as I know, as far as I know və as far as I remember. As far as I remember ifadələri. I have a feeling. I have a feeling. Elə hiss edirəm ki. I think he is taller than you. I think he is taller than you. I guess she prefers roses. I guess she prefers roses. I'm not sure we should eat this. I'm not sure we should eat this.
I explained the task, but I am not quite sure they understood that. I explained the task, but I am not quite sure they understood that. Maybe your father can help you to find a job. Maybe your father can help you to find a job. Perhaps you will change your mind after the presentation. Perhaps you will change your mind after the presentation. As far as I know, smoking is prohibited here. As far as I know, smoking is prohibited here. As far as I remember, his name was Rauf. As far as I remember, his name was Rauf. I have a feeling it will be rainy today. I have a feeling it will be rainy today. İndi isə təklif və məsləhət edərkən ən lazımlı ifadələr. Would you like, nöqtə nöqtə istədinizmi? Do you want, nöqtə nöqtə istəyirsənmi? How about, nöqtə nöqtə necə olar? Can I offer you, sizə nöqtə nöqtə tövsiyə edə bilərəm. Let's, gəl nöqtə nöqtə və ya gəlin nöqtə nöqtə. I recommend you, mən sizə nöqtə nöqtə məsləhət görərdim və ya tövsiyə edərdim. You should, siz gərək. Why don't you, siz niyə də nöqtə nöqtə etməyəsiniz? If I were you, mən sizin yerinizdə olsaydım. You had better, siz ən yaxşısı, nöqtə nöqtə. İndi isə biraz misallara baxaq ki, sizə tam aydın olsun bu ifadələr. Would you like a cup of tea? Do you want coffee? How about a cup of tea? Let's get back to home. I recommend you drink a lot of water. Can I offer you my help? You should go to the hospital. Why don't you come to our party tomorrow? I wouldn't go there if I were you. You'd better take an umbrella. Və son olaraq da bəzi razılıq və narazılıq bildirən cavablara baxacağıq. İlk öncə razılıq bildirən cavablar. Okay və ya alright. Yaxşı, oldu. Deal, razılaşdıq. I agree with you. Sizinlə razıyam. Və ya sadəcə I agree. Razıyam. Sure və ya of course, əlbəttə. Right və ya that's right, doğrudur. Exactly, tamamilə doğrudur. Why not, niyə də yox. I guess so, məncə hə və ya məncə elədir. I believe so, inanıram ki elədir. I suppose so, düşünürəm ki elədir. Absolutely, əlbəttə ki, sözsüz ki.
No doubt. No doubt. Şübhəsiz. Və indi də narazılıq bildirən cavablar. I don't agree with you. I don't agree with you. Sizinlə razı deyiləm. Və ya yenə sadəcə I don't agree desəz, razı deyiləm. Absolutely not. Absolutely not. Və ya of course not. Of course not. Əlbəttə yox. Nothing of the kind. Nothing of the kind. Elə bir şey ola bilməz. I don't think so. I don't think so. Mən elə düşünmürəm. Are you kidding? Are you kidding? Zarafat edirsən. You must be kidding. You must be kidding. Yəqin ki, zarafat edirsən. I doubt it. I doubt it. Şübhə edirəm. No way. No way. Mümkün deyil. Ola bilməz. Not for a moment. Not for a moment. Həyatda olmaz. It can hardly be so. It can hardly be so. Çətin ki, belə ola. Və dostlar, bu videoluq bu qədər. Faydalı video alındığını düşünürəm. Əgər sizin üçün də belədirsə, videonu bəyənməyi və rəylərdə fikirlərinizi bölüşməyi unutmayın. Və həmçinin daha çox hansı videoların gəlməsini istəyirsiniz, bu barədə yaza bilərsiniz rəylərdə. Mən isə növbəti videoda sizinlə sağollaşıram. Uğurlar hər kəsə.